Jirinovski vaxtı ilə bərk peşman idi. Və deyirdi ki, biz əslində öz simvolumuzu qırağa qoyub, necə türk döyüşçüləri vaxtı ilə döyüş önündə qurd kimi havaya başını qaldırıb qurd ulaşı səsləndirirdilər və o qurd ulaşı bütün düşmənləri qorxuzurdu. Biz ancaq deyir, o vaxt qalib gələ bilərik ki, biz də bozqurd kimi bozqurd ulaşı nümayiş etdirək və özü də uluyur. İnanmırsınız? Jirinovski deyib vaxtında. Baxın, görün necə olub bu əhvalat. Кто на Луну обычно смотрит и воет? Волк. Волк смотрит ночью на Луну и воет. Он понимает, что угроза идет оттуда. Но это не всегда, только в брачный Не мешайте, сезон. Станкевич. Не мешайте, а то Какие Жириновский брачные сам сезоны? запутается. Не надо. Так, Так и... вот, когда мир подойдет к последней черте, когда опасность, вот-вот война начнется, То? они втроем должны завыть по-волчьи. Втроем. Джо, Си и наш президент. Показываю как. И чей вой будет ярче, звонче, тот и победит в будущей Третьей мировой войне. Владимир Не фронт, а именно волчий вой, природа. Görürsünüz, gülürsünüz. İndi ağlayırsınız. O düz deyirdi. Əla bilirdi, türkoloqdu. Bozqurd simvolunun gücünü, Turan ideologiyasının qüdrətini o əla bilirdi gör-bagör. Gülürsünüz. İndi biz gülürük. Bayraq sancmışdınız Xocalıya. Yadınızdadır, bizim ekoloqların orada belə duruşu çox möhtəşəm idi düzdür. Orada bizim bir igidimiz o aksiyada Rus əskərinə üzbəüz gəldi, dayandı. Azərbaycanın üç rəng bayrağını salmışdı çiyninə və onun düz gözünə baxıb o işarəni tutmuşdu, bozqurd işarəsini. Və əskər, Rus əskəri gözünü qaçırdırdı və bilmirdi necə, hara, dəqiqələrlə o igidi tapmaq lazımdır. Harada, o igidin aramızdadır da, cavan oğlan idi. Onu tapın, o qəhrəmandır. Jirinovski bilirdi bir zaman gələcək, dünyanın özü deyir, dünyanın elə bir məqamı gələcək ki, ancaq qurd ulaşı ilə savaşa girənlər qalib gələcək. Və o ulaşı nümayiş etdirir orada. Klon deyirdilər filan. Öz hamı da gülürdü. İndi həmən o studiyada ağlaşırlar. Əfəndi deyirlər Paşinyana. İndi bir-birinə yumruq vururlar həmən o studiyada. Və bu gülüşün acı göz yaşlarına çevrilməsinə bir baxın. Baxın bu məzarlara. Görün ki, o məzarlar vaxtı ilə bizdeydi. İndi siz göz yaşı tökürsünüz. Bax, belə də olacaq. Qurd ulaşı önündə. Baxın. Hamısı təzədir, yenidir, yenicədir. Vaxtı ilə biz şəhidliklər düzəldəndə sevinirdiniz, gülürdünüz belə. O isə sizə deyirdi, qurd ulaşı sizi bu hala salacaq. Və saldı da. Baxın, baxın. Gülün indi. Xalqların başına boynu gətirmək, belə məzarlıqlar yaradıb sevinmək. Budur, o dövrlərdə gülüşürdünüz yaxşı-yaxşı. İndi görürsünüz necə? İndi bizim güldüyümüz zaman gəlib çatıb. Bizim Türk Dövlətləri Birliyinin qüdrətli gələcəyi uzaqda deyil. Artıq baş verir burada Azərbaycan, Türkiyə və Özbəkistan. Bilirsiniz ki, hərbi, xüsusi təyinatlı hərbiçiləri bu yaxınlarda hərbi təlim keçirəcəklər. Şuşa bəyannaməsindən sonra bizim ordumuz elə Türk ordusudur. Türk ordusu elə Azərbaycan ordusudur. Və biz bu məzarlıqları bir də görməyəcəyik. Çünki qüdrətimiz, gücümüz birlikdədir, qardaşlıqdadır. Bu təkcə indi baş vermir, əziz dostlar. Yəni, Jirinovski dönəmində hələ onlara xəbərdarlıq eləyirdi qurd ulaşını Jirinovski. Amma İran o dönəmdə nə edirdi? O birinci Qarabağ Savaşı dönəmində ermənilərə kömək edirdi. Və bu sözdə deyil, bu fakta bir baxın. Bu faktdır, birinci Qarabağ Savaşında. Bax, erməni alçağıdır. İranın istehsalı olan lobya yiyir. Hardan gəlib görürsən lobya ora? Gül, gül. İndi harası çürüyürsən orada lobya ilə birlikdə. Bunlar faktdır. Və bütün bunları bilib
burada oturub, bilməm, o İran generallarını, Fələstini və oradakı o erməni artsaq, bilməm, haradasa terrorçuların tərəfini saxlayanlar kimlərdir? Onlar düşmənlərdir. Alçaq, namussuz canlılardır. Onların aqibəti ancaq həbs olunmaqdır.